Sumqayıt şəhərində ictimai nəqliyyatda tibbi maskadan istifadə etməyən sərnişinlərə qarşı növbəti reyd keçirilib. Reyd Sumqayıt şəhər icra hakimiyyəti, Sumqayıt nəqliyyat MMC-nin və dövlət yol polisinin təşkilatçılığı ilə baş tutub. Reyd zamanı avtobuslarda maskadan istifadə etməyən sərnişinlər müəyyən edilib. Onlar müvafiq olaraq cərimə edilib. Belə hallara yol verən avtobus sürücüləri barəsində də ciddi tədbirlər görüləcək. Onlara xəbərdarlıq edilib. Sumqayıt şəhəri ərazisində karantin rejimi qaydalarına əməl olunmasının təmini məqsədilə nəzarət mütəmadi şəkildə davam etdiriləcək. Qaydalara əməl etməyən şəxslər barəsində sərt intizam tədbirləri görüləcək. Sumqayıt şəhər icra hakimiyyəti və nəqliyyat MMC yol polisləri və biz Sumqayıt asan xidmət könülləri olaraq şəhərimizin müxtəlif yerlərində hər gün mütəmadi olaraq vətəndaşlarımızı tibbi spirtdən və tibbi maskadan və sosial məsafəsini qorumaq üçün müxtəlif reydlər aparırıq və bildiyimiz kimi son 2 həftə ərzində də COVID-19 infeksiyası çoxalmağa başlayıb və davam da edir və biz bunun qarşısını almaq üçün tibbi spirtdən, tibbi maskadan və sosial məsafəni qorumaq üçün müxtəlif reydlər aparırıq. Lalə Əliyeva, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.